Salam. Prezident İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransdakı geniş nitqində Dağlıq Qarabağ artıq keçmiş Dağlıq Qarabağ münaqişəsi, onun həlli istiqamətində Azərbaycanın apardığı əks-həmlə əməliyyatı və münaqişədən sonrakı vəziyyətlə bağlı bəzi tezislərdən çıxış elədi. İndi biz həmin tezisləri müzakirə etmək üçün Bütün Azərbaycan Xalq Cəfəası Partiyasının sədri, Millət Vəkili Qüdrət Həsənquliyevi studiyamıza dəvət etmişik. Qüdrət bəy, xoş gəltdik. Hoş gəlmisiniz. Qüdrət bəy, prezident dünən təxminən 3 saatlıq çıxış etdi bu beyin mərkəzlərinin nümayəndələri qarşısında və orada bir sıra məsellərə toxunuldu. Bu məsələlərdən biri Azərbaycanın kommunikasiyaların açılması səylərinə Ermənistan tərəfindən Emuvar fəqiyənaşmanın müşahidə olunmaması idi. Burada söhbət Zəngəzur dəhlizindən, halbuki hansı ki, həm də Ermənistana faydası var və Ermənistan ciddi cəhətlə buna nail olmağa çalışır. Əslində Zəngəzur dəhlizinin açılması bizdən çox Ermənistana faydalıdır. Amma bu dəhliz açılacaqsa, bütün region bundan faydalanacaq. Region də Deməzdən Çindən tutmuş Avropiya qədər, Britaniya qədər, yəni bu damar lövhəti istifadə edəcək və bu da həmə fayda gətirəcək. Yəni ticarət əlaqələri, iqtisadi əlaqələr genişlənəcək. Amma Ermənistanın buna daha çox ehtiyacı var. Buna görə ki, Ermənistan Azərbaycanın da yürütdüyü e, siyasət nəticəsində, yəni Ermənistanın ticarət siyasəti nəticəsində bütün regional və beynəlxalq infrastruktur layihələrindən kənarda qalıb. Yəni Ermənistanın Vaxt ilə biz bilirik ki, Qərbi müəyyən dairələr Azərbaycanı ciddi təzyiq eləyirdilər ki, neft qaz şəbələri Ermənistan üzərindən Türkiyəyə keçsin və Avropa bazarına çıxış əldə eləsin və Ermənistan 100 milyonlarla pul qazanacaqdılar. Yəni həmin bu ə, özlərinin bir tranzit ölkə olmalarından. Amma sözsüz ki, onlar işğalçıq siyasətləri ilə bunu mümkünçüz etmişdilər və Azərbaycanın da məqsəd yönəldirdiyi siyasət nəticəsində Ermənistan regional layihələrdən kənarda qalmışdır. O da çox təəssüf ki, Ermənistanın ə, rəhbərliyi ümumiyyətlə siyasi elitası bu bioq Ermənistan xəstəliyinə yol xub, yəni burada o faşizm ə, ideologiyası hakimdir. Yəni xalq bunun əsirinə çevrilib, xalqı da o cür tərbiyə edilib. Xalqın böyük bir kısmı bu gün də sülh haqqında yox, daha çox revanş haqqında düşünür. Hı -hı. Və revanşistlərin də müəyyən cəmiyyətdə ə, dəstəyi var bu mənada. O cürdə İrmanstan indiki rəhbərliyi də sözün doğrusu çəkinir xalqının əfvar ruhiyəsini nəzərə alaraq, o ciddi bir müxalifətin olmasını, revanşist müxalifətin olmasını nəzərə alaraq, ayrı-ayrı dairələrə bağlı, xarici güclərə bağlı müxalifətin olmasını nəzərə alaraq çəkinir ki, yəni bu kommunikasiya xətləri açılacağı təqdirdə bundan ona qarşı istifadə edə bilərlər. Amma mən əvvəllər də söyləmişəm, indi bir daha söyləyirəm, Paşinyan artıq Ermənistanın keçmişidir. Paşinyan hər bir halda siyasi hökumətdən gedəcək. Amma Paşinyan nə isə olmasa xalqına onu eləyə bilər ki, yəni o son anda bax Türkiyə ilə Azərbaycanla normal münasibətləri qursun, Azərbaycanla prezident də söylədi, sülh sazişi imzalansın, kommunikasiya xətləri açılsın. Və əslində Ermənistan xilas <coughs> etmiş olacaq bu. Bəli, yəni bu sülh sazişi imzalanarsa, kommunikasiya xətləri açılsarsa Yəni bütün digər Avropa ölkələri ilə, MDB ölkələri ilə olduğu kimi Azərbaycanla da normal iqtisadi, ticarət əlaqələr qurularsa, onlar Azərbaycanın da əməkdaşlığından da faydalanıb bilərlər. İqtisadi əlaqələrdən faydalanıb bilərlər. Azərbaycan bazarından istifadə edə bilərlər, faydalanıb bilərlər. Yəni bunlara üçün geniş imkanlar açılar, amma çox təəssüf ki, yenə də dedim, bu xalq xəstələnib. Yəni onun ciddi şəkildə müalicəsinə ehtiyac var. Yəni biz bu bəzi xəstəliklər var ki, ə, xəstəni həmin vəziyyətdən çıxarmaq üçün həkim bir də görürsən, xəstə bir şillə vurur. Ki bir ani olaraq silklənsin, özünə gəlsin. Biz indi onun başına bir yumruq vurmuşuq. Üzdə də dəmir bir yumruq. Ə, biraz ağılları bəzilərinin yerinə gəlib, amma böyük bir qisminin hələ ki ağlı yerinə gəlməyib. Ümid eləyirəm, hər halda ümid eləyirəm ki, o ağlı başına gələnlər, o bizləri də yavaş-yavaş tədricən ə, inandıracaqlar ki, onların xilası, nicatı Azərbaycan və Türkiyə ilə normal iqtisadi, siyasi, humanitar, mədəni əlaqələrin qurulmasından keçir. Onlar Azərbaycanın qarşı ərazi iddialarından imtina eləmədlər, Azərbaycanın ərazi bütövlüyünü tanımalıdılar. Prezident də söylədi ki, biz Dağlıq Qarabağdakı Ermənləri öz vətəndaşlarımız kimi qəbul edirik. Onlara qarşı heç bir təqib, təziq olmayacaq. Onlar Azərbaycanda yaşayacaqlar. Ermənlər də bununla barışmalıdırlar və bizim ərazi bütövlüyümüzü tanımalıdır. Elə prezident həm də o dedi ki, Ermənistanla Azərbaycan arasında əlaqələrin qurulması, siz bayaq dediyiniz kimi Ermənistan hakimiyyətinin davranışlarından asılı olacaq. Əlbəttə, e, sizə deyim ki, Ermənistanda müəyyən bir e, qüvvələr belə düşünürlər ki, Azərbaycanla münasibətlərin yaxşılaşdırılması onların vəziyyətini bir az da çətinləşdirə bilər. Onlarda belə bir qənaət, bilmirəm, nədənsə formulaşıb ki, Rusiya Ermənistanın Türkiyə və Azərbaycanla barış çisində yaşamasında maraqlı deyil və belə bir addım atacaqları təqdirdə və onlar daha böyük təzyiqlərlə üz-üzə qala bilərlər Ermənistan olaraq və Azərbaycan da sona qədər səmimi olmayıb, Türkiyə də sona qədər səmimi olmayıb və Rusiyanın təsirləri olacağı təqdirdə Azərbaycan və Türkiyə də onların üstünə gələ bilər. Yəni bu yaranmış vəziyyətdən sui-istifadə edib Ermənləri daha da sıxışdırıb daha bir çətin duruma sala bilərlər. Yəni bax bu qorxu hissi mən, mən belə düşünürəm ki, onları müəyyən addımlar atmağa qoymur. Onlar belə hesab eləyirlər ki, əslində Azərbaycanla münasibətlərdə nə qədər sərt ritorikadan istifadə əttselər, e, tutaq ki, bunlar e, o qədər öz müstəhərbi -sə, hərbi səsli müttəfiqlərlə daha çox dəstək görmüş olarlar. Ona görə də mən zaman-zaman müsahibələrimdə söyləyirdim ki, ermənilə, Ermənistan Azərbaycanın barışması bu iki ölkənin özündən daha çox Rusiyanın istəyindən asılıdır və biz gərək Rusiyanı inandıraq ki, Rusiya bu münaqişənin qısa bir e, müddətdə e, çözülməsindən maraqlı olsun və biz Haricə Respublikanın o sülh və barış çində yaşamasına öz töhfəsini versin. Rusiyanın çox böyük imkanları var bu bölgədə və biz də bu bölgədə Rusiyanın maraqlarını nəzərə almaqla, yəni bu bölgə sülhün gəlməsinə, regional əməkdaşlığın daha da inkişafına yol açmış olsun. Yəni bu barış Ermənistanın Amma təəssüf ki, həlləlik söylədiyim kimi Ermənistanda tamamilə başqacür düşünülürlər. Buna səbəb olamda Rusiyanın özündəki müəyyən destruktiv qüvvələrdir. Biz 44 günlük savaş müddətində də gördük ki, onlar Rusiya prezidenti Vladimir Vladimiroviç Putinə hansı təsdiqləri göstərirdilər ki, onlar müdaxilə eləsin. Münəaqişəyə onlar Ermənistanın işğalçı dövləti müdafiə etsin, dəstəkləsin. Ermənistan ordusundan Gəncəni atəşə tuturdular. Şəhz Azərbaycan əksəriyyəti endirsin və müharibə Ermənistan arasında keçsin. Bəli, bunun e, burada mən söyləyirəm ki, elə mənim sizin bax bu, bu studiyadan o zaman dəfələrlə müsahibələrimdə söyləmişdim ki, Ermənistanın qarşına qoyduğu əsas məqsədlərdən biri e, Türkiyəni və Rusiyanı bu münaqişəyə cəlb etmək idi. Onlar belə hesab edirdilər ki, əm e, necə olursa olsun Türkiyəni bu müzakirəyə cəlb eləsinlər, e, Rusiyanı bu müzakirəyə cəlb eləsinlər və Rusiya və Türkiyə bu müzakirəyə cəlb olunacağı təqdirdə onların belə Qərbdəki dırnaq arası müttəfiqləri də bu müzakirəyə qatılacaq və onların da bu müzakirəyə qatılacağı təqdirdə <coughs> sonda yekun nəticə Ermənlər üçün daha qənaət baxışlı olacaq. Onların daha çox maraqlarına cavab vermiş olacaq. O, indi Azərbaycanın İskəndərlərlən İskəndər IC raketlərinin vurulması e, mən hesab elirəm ki, bu <coughs> həmin o məqsədlərə xidmət ediyən bir addım idi. E, Görürsüz, Rusiya əvvəl təqsir elədi ki, belə bir e, İskəndər IC raketlərindən istifadə olunmayıb. Amma sonradan Azərbaycan artıq rəsmi e, maddi sübutlar təqdim eləyəndən sonra ee Rusiyadan qeyri-rəsmi olmuş olsa da bəyan elədilər ki, bu məsələ araşdırılır. Federal təhlükəsizlik xidməti bu məsələni araşdırır. Ola bilsin ki, bu silahlar hətta qaçaqmalçılıq yolu ilə Ermənistana ötürülüb. Mən sizə deyim ki, <coughs> və artıq bir çox Rusiyalı ekspertlər mətbuatda çıxış ediblər və bildirirlər ki, bu Ermənistanın təxribatı idi və bu təxribat nəticəsində Ermənistan-Rusiya-Azərbaycan münasibətlərini, Rusiya-Türkiyə münasibətlərini tamamilə ə, çorlamaq məqsədi güdürdü. Ona görə də Rusiya tərcülatlı xidməti araşdırmalıdır ki, Ermənistanda kim bu işlərlə məşğul olub, hansı dairələr bu işlərlə məşğul olub. Hətta dünən mən mətbəddə oxudum ki, artıq konkret Putin Paşinyan ətrafındakı o Sorosluların <coughs> bu işdə əli olduğu Rusiya ekspertləri tərəfindən, Rusiya mütəxəssisləri tərəfindən açıq formada söylənilir. <coughs> o baxımdan bu məsələnin araşdırılması hesab eləyirəm həm də Rusiya nüxsərinə də. Rusiya bu məsələləri araşdırmaqla həm də Paşinyandan tələb etməlidir ki, həmin bu təxribatçıları mütləq və mütləq məsuliyyətə cəlb eləsın. Yəqin ki, Rusiyada bununla əlaqədar olaraq cinayət açılacaqsa, həmin şəxslərin cinayət məsuliyyətinə cəlb olunması istiqamətində Rusiyanın özündə də addımlar atılacaq o adamlar beynə xarqa axtarışa da verilə bilər. Vəsar. Ona görə də Azərbaycan tərəfi qətiyyətlə Rusiyadan tələb eləyir ki, bu məsələlər araşdırılmalıdır, buna aydınlıq gətirilməlidir. Prezident də həmin çıxışında bizim haqqında danışdığımız çıxışında bu məsələnin üzərinə xüsusi dayandı və bəyan elədi ki, o hətta Rusiya prezidenti Putinlə bu məsələni aydınlaşdırıb, rəsmi məktub göndərilib, rəsmi sübutlar təqdim olunub. Və indi biz Rusiyadan cavab gözləyirik. Mən də hesab eləyirəm ki, Rusiya bu məsələni araşdıracaq, həm Rusiyanın daxilində kimlərin bu təxribatda əli və rolu olubsa, o cümlədən Ermənistanda kimlərin bu işdə rolu olubsa, onların biz e, belə Rusiyanın e, rəsmi dairələri ilə birlikdə e, məsuliyyətə cəlb olunması məsələsinə çalışmalıyıq və mən əminəm ki, bu gün də olmasa nə vaxtsa bu həllini tapacaq. Prezident İlham Əliyev Türkiyənin və Pakistanın Azərbaycanın siyasi və mənəvi dəstəyini xüsusi vurğuladı və müzakirənin ilk günündən, müharibə başlayan gündən prezident Türkiyə və Pakistanın Azərbaycana mənəvi və siyasi dəstək verdiyini heç vaxt gizlətməyib. Baxmayaraq ki, Ermənistan ona dəstək verən ölkələri daim gizlətməyə çalışıb. Çox maraqlı bir məsələyə toxundunuz. Əlbəttə bu da bir mənəvi məsələdir. Biz həmişə görmüşük ki, nəinki Ermənistan ona bu müharibə dövründə mülki təyyarələrlə belə silah daşıyan, hər cür dəstək verən biz görürük ki, nəinki Rusiyanın deməli fəaliyyətini onlar düzgün qiymətləndirmədilər. Hətta baxmayaraq ki, bu atəşkəsinin də əldə olunmasında Rusiyanın çox böyük bir rolu oldu. Bu üçtərəfli atəşkəsinin imzalanmasında düzdür, onların içərisində bəziləri Ə, özlərində cəsarət tapıb açıq söyləyirlər ki, ə, Rusiya bu münaqişəni tənzimləməsində rolu almasaydı, indi Dağlıq Qarabağda ümumiyyətlə heç bir Erməni də qalmamışdı. Yəni Azərbaycan bu məsələni bir dəfəlik həll edmişdi. Amma onlar biz görürük ki, məsəl üçün rəsmilər bir məlumat verir, amma o rəsmlərə bağlı şəxslər mətbuatda tamamilə Rusiyanı əleyhinə bəlkə ki kampaniya aparırlar və Rusiyanı artıq Ermənistanda bir düşmən dövlət kimi, e, müttəfiqlik münasibətlərinə xəyanət etmiş bir ölkə kimi təqdim edirlər və kifayət qədər də buna nail olublar. Yəni bir şərt olaraq o Soros adlandırdığımız dairələr <coughs> Ermənistanda o fikri müəyyən mənada yarada biliblər ki, Rusiya Ermənistanın dost dövlət deyil və Rusiya əslində Gürcüya Rusiya dən belə deyərdi, serçi mövqeyi ona gətirib çıxadıb ki, Dağlıq Qarabağda Dağlıq Qarabağda Ermənlər məğlub olublar və bu zaman hətta Rusiyanın o silahlarının keyfiyyətsiz olması barədə də ə, açıq bəyanatlar verməkdən çəkinmirlər. Düzdür, sonradan təsdiq eləsələr də məhsus ilk verilən bəyanatlardır bütün dünya mühitində. Yəni Rusiya bu istiqamətdə də bacardığı ziyanı, bacardıqları ziyanı vururlar. Biz biliriz ki, Qərbdə böyük erməni diasporası var və erməni diasporası da Qərb dövlətlərinə bağlıdır və onlar da Ermənistanı idarə edirlər. Biz onsuz da dedik ki, ermənlər bu fikirdə idilər ki, onlar Rusiyadan istifadə edib Azərbaycan torpaqlarını ələ keçirmək istəyirlər və zamanı gələndə onsuz da Rusiyayla vidalaşacaqlar. Yəni belə bir fikir var idi. Buna görə ki, bu millət xəyanətkar millətdir. Bu millət vaxtilə Osmanlı imperiyasına xəyanət edib. Hazırda gözümüzün qabağında elə Rusiyanı özünə xəyanət eləyib. Rusiya düzdür özünü o yerdə qoymasa da çalışır ki, orada Rusiyanı dəstəkləyən qüvələrlə münasibətlər qursun, çalışır ki, xalqın ə, hansısa formada ehtimadını qazansın, amma bu xalqın mahiyyətində bir xəyanətçilik var. Yəni bunun canında bu yəni, silahları var, bunların xislətləri var. Ona görə də Rusiya əgər birbaşa da Cənubi Qafqazda özünə ciddi dayaq ola biləcək bir ölkə axtarırsa, e, yəni bu yalnız Azərbaycan düşləri ola bilər, bu Azərbaycan ola bilər. Ona görə də Rusiya bu barədə ciddi şəkildə düşünməlidir və Azərbaycanla həqiqət olaraq o strateji tərəfdaşlıq münasibətlərinə uyğun səmimi, etimadlı münasibətlərin daha da inkişaf etdirilməsində maraqlı olmalıdır. Ona görə də Azərbaycanın sorğularına cavab verilməlidir və bu məsələlər öz həllini tapmalıdır. Rusiya sülh məramlıları Azərbaycan xalqını qıcıqlandıran bizim dövlət maraqlarımıza toxuna bilən addımlardan çəkinməlidilər və bu deyilənlərdən nəticə çıxarılmalıdır. Yalnız necə edək ki, ermənlərin çölünün oxşuyaq, necə eləyək ki, ermənilər bizə hörmətlə yanaşsınlar, rəğbətlə yanaşsınlar? Yəni bu cür düşünüb Azərbaycan usta bizim dostumuzdur, bu cür düşünüb əsl dostun belə deyə maraqlarına toxunmaq olmaz. Rusiya doğrudan da bu məsələdə düşünməlidir. Düşünürəm ki, prezidentin çıxışları, verdiyi açıqlamalar da buna hesablanıb və Rusiyanın rəsmi dairələri də bundan nəticə çıxaracaqlar. Qubradbey prezident də qeyd etdi və Azərbaycanın qarşısında daha bir ciddi məsələ dayanır. Bu işğaldan azad olunmuş ərazilərin bərpasıdır. Çünki işğaldan azad olunmuş rayonların əksəriyyətində demək olar ki, daş daş üstündə qalmayib, tamam dağıdıblar və bu məsələdə Azərbaycanın həm müttəfiq ölkələri cəlb etməsi, bu işlərə perspektivi necədir və Azərbaycan heç vaxt yardımla yaşamır uzun illərdir və amma bunun üçün kreditlər də cəlb etmək lazım olacaq yəqin ki. Hı -hı. Mən vaxtilə də o təşəbbüsdən çıxış eləmişdim ki, biz kömək üçün BMT-ə müraciət elənməlidir. Hətta onu o məsələni də qaldırmışdım ki, lazım olsa BMT Təhlükəsiz Şurasına qarşı məhkəmə iddiası qaldırmaq lazımdır. Düzdür, BMT-nin nizamnaməsinə görə onların toxunulmazlıq immuniteti var, amma bu prosesin başlanmasının özü sonradan çox əhəmiyyətlidir və BMT Təhlükəsiz Şurası əgər istəyərsə, istəyirsə ki, bu məsələyə məcəmmədə baxılsın, o zaman biz Amerika məhkəmələrində yəni bu məsələnin belə deyə araşdırılmasına nail ola bilərik. Ona görə də Çermək BMT təhlükəsiz şurası öz qətnamələrini yerinə yetirməməsi nəticəsində Azərbaycana az qala bəlkə də 100 milyarddan çox ziyan vurulub. Bizim bütün şəhərlər, qəsəbələr yüzlərlə darmadğın edilib, daş-daş üstündə qalmayıb. Bizim ekologiyaya çox böyük ciddi ziyan vurulub. Ona görə də Azərbaycan onlar borçludurlar ki, Azərbaycana kömək eləsin. Çünki vəzifələrini vicdanla və layiqlə yerinə yetirməyiblər. Azərbaycan BMT təhlükəsiz BMT-nin üzvü kimi BMT üzvülüyü haqqı ödəyür və o təşəbbüsdə biz ona görə birləşmişik ki, BMT bütün dövlətlərin hüquq və mənfəətlərini qorusun. Amma bunlar edilmir. Buna görə də biz kömək üçün müraciət etməliyik. Beynəlxalq təcrübədə bu var və biz çalışmalıyıq ki, BMT-dən rəsmiən yardım alaq. Üm ümumiyyətlə sonra MIS qrupunun həmsədri olan ölkələrinin, MIS qrupunun üzvü olan ölkələrinin də burada doğrudan da çox böyük məsuliyyəti var. Onlar da ə, atıət çərçivəsində belə bir öhdəlik götürmüşdülər ki, bu müzakirəyə həllinə kömək edəcəklər, amma onlar da bunu e, etmədilər. O baxımdan biz o donor dövlətlərə də müraciət etməliyik. Burada utanmaqlıq bir şey yoxdur. Əslində bu bizim haqqımızdır. Hı -hı. Əlbəttə onlar bunu etsələr çox yaxşı. Etməsələr sonda sönsüzsüz ki, Azərbaycan bunu eləyəcək. Azərbaycana dost dövlətlər bunu eləyəcəklər, bizə kömək edəcəklər. Yəni biz Qarabağı mütləq bərpa eləyəcəyik. Prezident də söylədi ki, indi orada infrastruktur layihələrinin bərpa olunmasına təqribən 3 il vaxt lazımdır ki, minalardan təmizlənmə işi başa çatsın, yollar çəkilsin, qaz xətləri, su xətləri çəkilsin, dəmir yol olasın. xətti çəkilsin. Bundan sonra Hı -hı. əlbəttə artıq yaşayış binalarının tikilməsi və əhalinin Hı -hı. köçürülməsinə başlayacaq. Orda eyni zamanda biz bilirik, yaxın digər ə, İnzibati binalar tikilməli, sahi obyektləri, mədəniyyət obyektləri, məsələlər, yəni təkcə evlərin tikilməsi ilə bu məsələ <coughs> fərdi mənzillərin tikilməsi ilə bu məsələ başa çatmır. Onun üçün də buna Azərb Azərbaycanla zaman lazımdır və mən hesab eləyirəm ki, Azərbaycan beynəlxalq birlikdən mütləq kömək istifadədir. Burada bir daha vurğulayıram ki, utanla seçinə yoxdur. Onlar bunu etməyəcəyi təqdirdə əlbəttə Azərbaycan bu işin öhdəsindən özü layiqincə gələcək. Bizim iş adamları buşa qoşulacaqlar biz ayrı-ayrı dövlətlərdən çalışmalıyıq ki, o investorları cəlb edək. Dövlət səviyyəsində kömək olmasa da, onlar gəlsinlər, investisiya yatırsınlar və oradan qazanc götürsünlər. Dağlıq Qarabağda turizmin inşafı üçün, kənd təsərrüfatının inşafı üçün, ümumiyyətlə bu emal məsələləri üçün sonra təbii sərvətlərdən, oranın qızlı, qızılı var, digər alvan metal yataqları var. Yəni bunlardan istifadə olunması üçün Kəlbəcərdə sox e, belə deyək dəyarlı su var, kanal e, istili su imkanlarından istifadə etmək lazımdır. Yəni bütün bu imkanlardan istifadə etmək üçün biz ayrı-ayrı e, xarici dəkii böyük bançları, ayrı-ayrı şirkətləri də Azərbaycana dəvət etməliyik ki, bu prosesdə yaxından iştirak etəsin. Qulnəz bəy minnətdaram sizə. Xatırladım ki, Prezident İlham Əliyev ADA Universitetində Cənubi Qafqaza yeni baxış Post-muharibə dövründə əməkdaşlıq və inkişafa həsr olunmuş konfransda beyin mərkəzlərinin iştiraki ilə keçirilən tədbirdə bir sıra bəyanatlar vermişdi və biz bu bəyanatları Millət Vəkili Bütün Azərbaycan Xalq Cəfəfəsi Partiyasının sədri Qüdrət Həsənquliyevlə müzakirə etdik. Sağ olun.